müstəqilliyini elan etmiş dövlət üçün onun müstəqilliyinin, varlığının qorunub saxlanılması böyük əhəmiyyət daşıyırdı. Belə bir vəziyyətdə də, yəni ölkənin ağır bir durumundan çıxartmağın yeganə yolu bütün xalqın, bütün xalq kütləsinin vahid bir qüvvə altında, vahid bir qüvvə ətrafında birləşməsinə zərurət yaranmışdı. Heydər Əliyevin şəxsi bacarığı, onun diplomatik keyfiyyətləri, eyni zamanda dövlət idarəçiliyində olan zəngin təcrübəsi və xalqın Heydər Əliyev şəxsiyyətinə dərin inamı, xalq Heydər Əliyev birliyi ölkənin xilasında əsas rol oynadı. Beləliklə, ümummilli lider Heydər Əliyevin Azərbaycana rəhbərliyə qayıtması, onu məhv olmaqdan xilas etməsi və bununla da ölkəni güclü və dinamik ölkəyə çevirməsi təkcə bu gün üçün deyil, gələcək nəsillər üçün əhəmiyyət kəsb edən dövlətçilik təcrübəsi oldu.